Qərbi Azərbaycan icmasında icmanın nəzarət təftiş komissiyasının üzvü, millət vəkili şair publisist Musa Urudun Qərbi Azərbaycan icmasının kitabxanası silsiləsindən Zəngəzur uzaq keçmişdən günümüzə dək monoqrafiyasının təqdimatı keçirildi. Kitab müəllifin Zəngəzurun tarixinin öyrənilməsinə həsr olunan tədqiqatları əsasında qədim və orta əsr mənbələri eləcə də arxiv materialları əsasında yazılıb. Bu mənim Zəngəzurla bağlı 6-cı monoqrafiyamdır və Cənab Prezidentin tapşırığı əsasında bu monoqrafiya rus dilində yazılıbdır ki, daha geniş oxucu kütləsi üçün biz Zəngəzurun tarixi, orada gedən proseslər, Zəngəzurda, eləcə də bütövlükdə Qərbi Azərbaycanda son 100 ildə xalqımıza qarşı törədilən etnik təmizləmə, soyqırım və deportasiya aktları kitabda öz əksini tapıbdır. Kitabda tarixi xəritələr də var, kitabda xarici mənbələrdən götürülmüş faktlar da var, sənədlər də var. O cümlədən 18-20-ci illərdəki proseslər hamısı geniş şəkildə işıqlandırılıbdır. Eyni zamanda 2020-ci ildə bizim 44 günlük vətən müharibəsində əldə etdiyimiz qələbə, Qarabağın və Şərqi Zəngəzurun işğaldan azad edilməsi, Şərqi Zəngəzurda və Qarabağda görülən böyük quruculuq, abadlıq işləri, eyni zamanda bizim həm Zəngəzur dəhlizinin açılması, həm də Ermənistanla sülh müqaviləsi və ondan sonraki proseslər də, olacaq proseslər də kitabda öz əksini tapmışdır. Kitab Zəngəzurun tarixi, coğrafiyası, iqtisadi həyatı, tarixi etnik xüsusiyyətləri ilə maraqlanan alimlər, tədqiqatçılar, tələbələr və geniş oxucu kütləsi üçün nəzərdə tutulub. Kitabın layihə və ideya rəhbəri, sənətşünaslıq elmlər doktoru, Profesor Ədalət Vəliyev, elmi redaktoru, tarix elmləri doktoru, Profesor Fəzail Ağamalıdır. Qeyd edək ki, Musa Urudun indiyədək 22 kitabı və 170 məqaləsi işə üzü görüb.